Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Bakıda toyda bıçaqlanan məşhur tamada Natiq Dağlaroğlunun səhhəti ilə bağlı son durumu açıqlanıb. Konkret AS xəbər verir ki, bu barədə onun oğlu Məhəmməd İsaq Oxu AS-a açıqlamasında bildirib. Toydan sonra atam musiqiçiləri yola salan zaman kənardan bir adam gəldi ki, obud danışdı. Atam da ona dedi ki, adam özündən böyük şəxsə belə danışmaz. Bu zaman atama arxadan 5-6, mənim də döş qəfəsimdən və belimdən bıçaqla zərbə vurdular. Atamın vəziyyəti orta ağırdı. Reanimasiyadadır. Növbət itirəcəyimiz yer Zəngəzur və Göyçə mahal olacaq. Sonra isə İrəvandakı Şimal prospektinə çatacaqlar, deyə o qeyd edib. Xatırladaq ki, İşxan Saqatelyan Paşinyana məxsus Vətəndaş Müqaviləsi Partiyasının parlamentdəki fraksiyasının səs çoxluğu ilə vitse-spiker vəzifəsindən çıxarılıb.